prezidentə müraciət eləyirəm. Bu adamlara dur deyinən, xalqın kürəyi ilə, mənəviyyatı ilə oynamasınlar. Redaksiyamıza müraciət edən şikayətçi Məryəm Quliyeva Vergilər Naziri Mikail Cabbarovdan narazıdır. O bildirir ki, oğlunu Vergilər Nazirliyindən qanunsuz olaraq işdən çıxarıblar. 72 yaşlı xanım şikayətini bildirmək üçün Daxili İşlər Nazirinin də qəbuluna düşə bilmir. Tək istəyi ölkə başçısı İlham Əliyevlə görüşüb dərdini söyləməkdir. Müraciət etdiyi dövlət qurumlarından müsbət cavab ala bilmədiyini və ölkə başçısı ilə görüşünə yaradılan süni maneələri görən Məryəm xanım məsələyə ölkə başçısının diqqətini cəlb etmək üçün hətta prezidentin maşın karvanının qarşısına da çıxıb. Lakin əvəzində polis təzyiqi ilə üzləşib. Mənim oğlumu qaraladılar. Mənim oğlumu işdən çıxartdılar. İki ay yarım, düzdür, Rumlu, iki ay yarım mən Vergilər Nazirliyinin qapısında, o bədəb söz olmasın, Vergilər Nazirliyinin qapısında iki ay yarım yatmışam. İnanın ki, elə gün olub, sabah saat 9-un yarısından günlə, elə gün yox, günlərlə. Özdə ən çox mətnin qəbuluna gəlmişəm ki, birinci mavində buna dərdim deyim. Bir insan mən orada qəbul eləməyib. Mən 88-dən meydanlarda can qoyan, qan qoyan müstəqilliyimiz uğrunda yoldaşım Şamaxinkadan Salyansk qazarmaya qədər tankların qabağında inildiyib. Onun da dərdə düşdü, öldü. Mən indi bir dənə oğluma, mənim işimə çox görürlər. Prezidentə müraciət eləyirəm. Bu adamlara dur deyinən, xalqın kürəyi ilə, mənəviyyatı ilə oynamasınlar. Mikail Cabbarova üz tuturam. Mətin heç, mətini ana doğmuyub. Əgər ana doğsaydı, mətini anarı. Buradan eşitmişəm, keçən ilin 15-də. Deyiblər ki, Mikail Cabbarov Qəbələdə qəbul edir. Getmişəm, saat 10-da həmən vergi idarəsinin qabağında düşmüşəm, girmişəm. Çox adam yox idi, 20 nəfər adam idi. Harada 8-10 nəfər qadın idi. Zadın özünü Allah sayan nazirin köməkçisi, mətinində, bilmirəm, mətində birinci mavindi. Yezinə qayındılar, hansısının qayınıdı bilmirəm. Orada Allahlıq eləyirlər. Mikail Cabbarov buraxıb olaraq, nəsə, məni qəbul eləmədilər. And olsun Allaha bala. Dedim, gedirəm Rəlim Subova şikayətə. Deyəcəm ki, mən iki ay yarım, mən ana 72 yaşında, ikinci qrup 50, vergilər naziri qəbul eləmir. 18 yaşında getdi Smolensk oblastı Azərbaycanı təmsil elədi. Partiya bileti ilə gəldi, meydanda parda yandıdı. Belə bir vicdanlı, ağıllı, bir insan kimi insan olan adama bu münasibət. Bu nə komediyadır? Biri gəldi, çıxdı, başlayır özünün itini, küçüyünü yığmağa. Və biz? Bizi kim yığsın? Nəsə bir ay getdim Ramli Subov'un idarəsinin yanına, gedirdim pəncərədən macera verdi. Yoxdur, nazirin qəbulu yoxdur. Nazirin qəbulu yoxdur. Nəsə bir gün dedilər ki, ayın 7-sində bilmirəm hansı aydı valla. Aprel idi, may idi, nə idisə qəbulu var. Tezdən durdum mən darxan, durdum saat 9-dan çıxdım, getdim ki, 400 adam var, 500 adam var. Orada bir dənə xanım vardı, Aybəniz xanım. Səhər getdim, bir gəlin gəldi ora. İrəlki gün o da qəbuldu idi. Dedim, bana çatdı ki, Aybəniz xanım 5000 manata yazır qəbula. Bana dedilər, səni qəbul edəcək, gözlə. Bu axşam saat 6-dır, toran salıb, qüşdür da. Bana dedilər ki, sənin gəlib qəbul aparacaqlar. Bir də bana pəncərədəki oğlan bana dedi ki, tanıyır, hamısı bilir. Ondan da biraz qabaq prezidentin yoluna çıxdım. Prezident deyil, mənim evimin yanından keçir. Çıxdım yoluna, əl elədim, əlimdə də bir ağdəsma. Dedim, bəlkə nə bilim, görə insafa, ədalətə gələlər ki, bu yaşlı qadını yaqın bir dərdi, problemi var. Nəsə, mənə apardılar Pozada, Suraxanı rayon, Upravleniya, rəis. Adı da yadımdan çıxıb, Allah qəbul elədi, nə nəfsəni qəbula saldıracam, belə plan. İki gün mənə apardı, gətdi, demə nəfşiddi, hamısı havaymış. İnternetdə oxudum, gördüm, deyirlər ki, vəzifədə olan adamların hansı qohumu kimdir? Gördüm, yazılıb, Kamran
hökumət evində işləyir. Əqli mülkiyyət agentliyi. 2 ayda 40 dərəcə qızdırmayla mən onun qapısına getdim. Axsaqqal iki göz deyirlər professordur. Mikail Cabbarovun qaynatası. Dedim, gedim, keçmişdən ayından bəri görmüşük. Axsaqqallar bir-biri ilə xahiş eləyər, minnət eləyər ki, mənə kömək elə. 2 ay yarım ora getdim, gəldim, bala, o məni qəbul eləmədi. Axırda vurdum, getdim prezidentin qamətgahına, yaşadığı yerə. Dedim, o da, biləm ki, prezident mən orada qəbul eləyən deyil. Səhər-səhərdə tezdən getdim. Dedim, bəlkə bəylər müəllim məni görərəm, onu xahiş eləyərəm, mənə kömək eləyər. Heç birisi üstünə götürmədi. Orada bir dənə eşitsin qoy. Ora bir dənə axranaların dedi ki, mən hiss elədim ki, onların böyük demək olmaz da belə. Qoy dedi, 3 dənə öküz gədəni çağırdı. Məni, abala yaxşı da, razı olsun, çıxıb gedirəm. Saat 8-dir, dedim, prezident işə getməmiş, kimsə görərəm. Bala, məni 3 dənə boynu yoğun gədi, adlarını da bilmədim, amma biri 2-ci bölmənin rəisinin adamı idi. Məni nə qədər elədim, mənə buraxmadılar. Gətdilər 2-ci bölməyə, Xəzər rayonu. Mənə belə zor tədbiq eləmək, məni belə alçatmaq, bir ana kimi, bir Azərbaycan qadını kimi. Mən o 90-cı ildə Uruz saqqallı dəbilqəllərinin üzünə tüpürmüşəm. Hərə bir tərəfini deyib, az səni vurarlar, az səni vurarlar. Mən ondan qorxmadım. Amma bugünkü gündə öz vətənimin balaları məni belə alçaltdı, mənə çox ağır gəldi. Nə deyim, Mikail Cabbarov, görünür, sən hələ də ana nə olduğunu, Azərbaycan nə olduğunu, Azərbaycan xalqın nə olduğunu sən bilmirsən, görmürsən. Heç utanmadı, heç vicdana sızıldamadı. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.